Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. İlahi, bu qanun nə qəribədir? Bir ölüm min canı xilas eyləyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyləyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür, çox böyük dərddir bu dünyada qalanlara. Çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arxanca ağlayanlar həm də sənlə qürur duyur. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nəkarəy, aləmə sultandı şəhid. Ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Səssiz baxışında sual oxunur. Atan gələn yola dikilib gözün. Çöhrən qüssə ilə, qəmlə doludur. Onunla bağlıdır söhbətin, sözün. Atanı axtarma dağda, aranda. Hər kəsin qəlbində ara sən onu, vətən göylərini duman alanda. Aldı ağuşuna şəhid oğlunu. Vətəni sevməyə sən öyrən ondan. Böyü atan kimi bir qəhrəman ol. Qeyrət qan axsın damarlarından. Anana, vətənə sadiq insan ol. Şəhid Raminimin oğul balası. Ağıllı, kamallı körpə Dünyamin. Anan Natiqənin ciyər parası. Tanrı hifz eyləsin səni Dünyamin. Tanrı hifz eyləsin səni Dünyamin. Yeah.
müharibəsi başlayan gündən Ağdam rayonu qəhrəmanlıq salnaməsi və öz ləyaqətli oğullarının adlarını həkk etmişdir. İlk şəhidlərimiz Əli və Bəxtiyardan başlayan iqidlərimizlə tarixə düşən rayon, sonrakı illərdə Allahverdi Bağırov kimi milli qəhrəmanlar yetişdirmişdir. Prezidentimiz İlham Əliyevin Dəmir Yumruq adlanan 44 günlük vətən müharibəsi dövründə Ağdam rayonunda digər bölgələri kimi də şəhidlər vermişdir. Bu şəhidlərdən biri bu gün xatirə lövhəsi uzaldılan Əliyev Ramindir. Əliyev Ramin baş gizlidir. Müharibədən əvvəl... Qarabağ müharibəsi başlayan gündən Ağdam rayonu qəhrəmanlıq salnaməsi və öz ləyaqətli oğullarının adlarını həkk etmişdir. İlk şəhidlərimiz Əli və Bəxtiyardan başlayan iqidlərimizlə tarixə düşən rayon, sonrakı illərdə Allahverdi Bağırov kimi milli qəhrəmanlar yetişdirmişdir. Prezidentimiz İlham Əliyevin Dəmir Yumruq adlanan 44 günlük vətən müharibəsi dövründə Ağdam rayonunda digər bölgələri kimi də şəhidlər vermişdir. Bu şəhidlərdən biri bu gün xatirə lövhəsi uzaldılan Əliyev Ramindir. Əliyev Ramin baş gizlidir. Müharibədən əvvəl bu rayonda yaşayan Əliyev Ramin, Suqovşan uğrunda gedən şiddətli döyüşlərdə vətəni sevən bir azərbaycanlı kimi mənfur düşmənə qarşı qəhrəmancasına vuruşmuş və şəhid olmuşdur. Xalqımız belə vətənpərvər soydaşlarımızın xatirəsini əziz tutur və hörmətlə yad edirlər. Biz də bugünkü xatirə lövhəsinin açılış mərasimində iştirak etməyə özümüz üçün mənəvi borc bilirik. Əlizadə Dünyamini söz demək üçün bura dəvət edirik. Ayə rəhmət eləsin. Atan dəmir eləsin. Cənnət olsun. Ağdam rayonunun bir neçə möhtəbər şəxsləri də iştirak edirlər. Həmçinin şəhidimizin işlədiyi hərbi hissədə də iş yoldaşları burada iştirak edirlər. İlk öncə sözü Hindistan Kənd Sovetinin sədri Vaqif müəllimə vermək istəyirik. Əziz yığıncaq iştirakçıları, bugün bura yığışmanızın səbəbi hangimizə məlumdur? Bugün şəhidimiz Əliyev Ramin Muxtaroğlunun əziz xatirəsini bir daha yad eləmək üçün bura yığışmışıq. Mən öncə fürsətdən istifadə edib bütün şəhid ailələrinin qarşısında baş əyirəm, onların əllərindən öpürəm. Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun, onların müqəddəs ruhları qarşısında baş əyirəm. Nəzərinizə çatdırım ki, Qarabağ müharibəsi iki dəfə oldu bizdə. Birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi. Birinci Qarabağ müharibəsində Qındırıstan kəndi 26 şəhid verir. Ağdam 6000-ə qədər şəhid verir. Ancaq nəticə nə oldu? 20%-dən artıq torpaqlarımız işğal olundu. 1 milyona yaxın soydaşlarımız məcburi köçkün halında qaçqın düşəcəklərində yaşayır. İkinci Qarabağ müharibəsində isə Xındırıstan 5 şəhid verir. Ümumilikdə ölkəmiz təkcə Ağdam rayonunun verdiyi şəhidin az qalan 3-də 1-ə qədər şəhid verir. Ancaq 20% işğalda olan torpaqlarımız erməni işğalçılarından azad olundu və ləyaqətimiz, milli qürurumuz özümüzə qayıtdı. Bu niyə belə oldu? Bu barədə bir qısa arayış vermək istəyirəm. Ona görə ki, birinci Qarabağ müharibəsində o vaxtki hakimiyyətin, o vaxtki iqtidarın tərsizliyi hesabına. O vaxtı da oğlanlarımız, balalarımız, qardaşlarımız igidcəsinə döyüşə gedirdilər. Əli silahsız belə ermənin üstünə gedirdilər. Ancaq nəticə nə oldu? Bir helə şəhid verdik, bir helə də torpaq verdik. Bugün isə bu şəhidlərimiz həm birinci Qarabağ şəhidlərinin qanını yerdə qoymadılar, torpaqlarımızı azad etdilər. Həm də bizim şərəf və ləyaqətimizi özümüzə qaldırdılar, qaytardılar. Biz artıq başımızı dik tutub gəzə bilirik.
burada torpaqlarımızın azad olunmasında əsas yük, əsas əziyyət sözsüz ki, hərbiçilərimizin, şəhidlərimizin üzərinə düşür. Torpaqlarımız şəhidlərimizin canı bahasına, qanı bahasına azad olundu. Ancaq bir faktı da qeyd eləmək burada lazımdır ki, bu ordunu quran bizim cənab Ali Başkomandanımız İlham Əliyev cənabları elə bir ordu qurdu ki, elə bir orduda uğurlu islahatlar apardı ki, ordumuzu 5-ci nəsil hərbi silahlarla təmin etdi ki, bu da müharibədə bizim qalib gəlməyimizə əsas stimullardan biri oldu. Bütün bu qələbə münasibəti ilə mən bir daha hamınızı təbrik edirəm. Bir daha şəhidlərin valideynləri qarşısında baş əyirəm. Şəhidlərimizin müqəddəs ruhları qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Sülük Pambıl Zavodunun direktoru hörmətli Amir Rəşidova veririk. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Allah ailəsinə, balalarına səbir versin. Biz bugün belə qəhrəman övladlarımızın sayəsində torpaqlarımızı işğaldan azad elədik. Əgər bir də belə bir şeylər baş verərsə, biz hamımız Ali Başkomandanımızın əmri ilə yenə də torpaqlarımızı işğaldan azad eləməyə hazırıq. Ama çətindir söz demək, çünki mən şəhidimizin övladını görürəm. Mən duyğularımı yenə də Allah rəhmət eləsin, Allah səbir versin. Biz şəhidlərimizin qürur duyur, onları həmişə yad edirik. Yaşasın qüdrətli Azərbaycan ordusu. Allah Taala'dan bütün şəhidlərimizə rəhmət, onların yeri behişdir, onlar əbədi bizim qəlbimizdədir. Yəni, həqiqətən Əli İbrahimin başçavuş, yəni biz onun döyüş yoldaşı kimi, onun necə düşmənlə mübarizə aparmağını yəni, şahidiyik. Həqiqətən çox cəsur kimi döyüşdü və hər kəsin bir qisməti var, yəni Allahdan birinci şəhid ailələrinə səbir, onun yoldaşlarına, atalarına, analarına hamısına səbir diləyirəm. Şəhidlərimiz əbədi bizim qəlbimizdədir. Onlar öz adları ilə bizim qələbəmizin tarixini yazdılar. Yəni, əlbəttə ki, döyüşdə qansız döyüş olmur. Bu, birinci Qarabağ döyüşündə, istər ikinci Qarabağ döyüşündə, yəni, nəhayət ki, biz Cənab Ali Başkomandanın əmrinə əsasən, biz əks əmrə hücum əməliyyatını yerinə yetirərək, biz düşmənə layiq olduğu cavabı göstərdik ki, yəni, sənin yerin haradır? Biz, dəmir yumruq hələ də yerindədir. Cənab Ali Başkomandımızın hər an əmrinə yenə də sadiqik və onun əmr və tapşırıqlarını yerinə yetirməyə hazır. Onlardan da biri də döyüş yoldaşımız Əli İbrahimin kimi, qardaşlarımız kimi, eyni zamanda bütün hərbiçi yoldaşlarımızla həmin əmrə bu dəqiqəyə hazırdır. Yəni, döyüş, düşmən bilsin ki, dəqiqin ki, bu videoya baxacaq. Düşmən də bilsin ki, dəmir yumruq yerindədir. Hər dəqiqə onların başının üstündədir. Biz hər dəqiqə, hər zaman onları öz yerlərində necə ki, oturtduq, həmin vəziyyətə də gətirə bilərik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O cümlədən onların biz bir dəfə ölürüksə, min dəfə dirilirik. Yəni, günlərim hamımız, yəni, döyüş meydanına gedəndə hər bir kəs evinə yəni şəhid libasında gələ bilərdi. Hər bir kəs. Onlar həqiqətən tarixi adın yazmış şəxslərdir. Bugün bax, bugün Əli İbrahimin şəhid olsa da, yəni düşmən qarşısında öz necə deyim, yəni tökülən qanların qisasını alaraq yəni bu günlərin öz adını tarixə yazdıran bir şəxslərdəndir. Cəsur kimi, onun bir döyüşçü yoldaşı kimi mən yəni gözümün qabağında yəni necə düşmənə layiqli cavab verdiyini görərək mən bunu bildirirəm.
o günlerim yani Əli İbrahim'in gelipse onun evladı, onun döyüş yolcusudur. Neçə belə evlatlar. Bizim mən yani həqiqətən biraz dolsunum, danışa bilmirəm, üzr hesab bilin. Yani nə mənada? Yani o döyüş yoldaşlarımızın necə şəhid olduğu, necə döyüş yolu keçərək onlar bizim gözümün qabağında onları döyüş meydanından biz götürüb təhvil verəndə yani şükür eləyirdik ki, ay Allah, bunları yani biz götürə bildik. Onlar isə onlar yani Ali Başkomandanın sözünə qüvvət İti qovan kimi qovurdu, öz leşləri də qalırdı döyüş meydanında. Heç onları da götürə bilmirdilər. Amma biz fəxr eləyirdik ki, biz öz hərbiçi yoldaşlarımızı, şəhid qardaşlarımızı çiynimizi alaraq düşmənin üzərinə gedirdik. Bunlar onu görürdülər. Ki, yəni ki, bu necə ola bilər ki, döyüş yoldaşını sən döyüş meydanında qoyub, qaçasan. Bizdə isə elə bir şey yox idi. Bugünkü gündə bunun o balasını, gür balasını biz fəxr eləyirik. Onun adıdır. Necə deyirlər? Yəni Allah Teala'dan onun anasına, atasına, yoldaşına səbir diləyirik. Onun ana bacı, onun adı əbədi bizim qəlbimizdədir həqiqətən. Biz şəhidlər ölməz. Bəli, şəhidlər ölmür çünki onun adını daşıyan bax belə övladları var. Onun yoldaşına səbir diləyirik. Onun ana bacı, onun adı əbədi bizim qəlbimizdədir həqiqətən. Biz şəhidlər ölməz. Bəli, şəhidlər ölmür çünki onun adını daşıyan bax belə övladları var. Onun yolcusunu aparan belə övladları var. Mən bütün şəhid analarının, şəhid yoldaşlarının, şəhid bacılarının, şəhid atalarının qarşısında baş əyirəm. Həqiqətən sağ olun ki, belə bir döyüşçü yetişdirib döyüş meydanına göndərmisiniz. Bura yığılan tədbir iştirakına təşəkkür edirəm. Necə ki, yəni bizim bu dəmir yumruq əməliyyatında bütün xalqımız, bizim heç vaxt onu unutmarıq ki, bizim xalqımız bizim arxamızda durmuşlar. Arxa cəbhədə bizə köməkli eləyirdilər. Çox sağ olun. Yəni biz bunu heç vaxt unutmuruq. O bizim əbədi qəlbimizdədir. Sizin göndərdiyiniz sovqatlarla əskərlərimiz ön xəttə fəxr edirdi ki, bizim xalqımız bizim arxamızda durub. Bir dəmir yumruq kimi birləşib. Həqiqətən. Yəni mən fəxr edirəm. Çox sağ olun. Tədbir iştirakçıları. Sizə gəlmişsiniz. Necə ki, döyüş vaxtı bizim arxamızdaydınız. İndi də bax bu tədbirə gəlmişsiniz. Hamınıza təşəkkürlər elan edirəm. Çox sağ olun. Qarşınızda baş əyirəm. İgidlərim, şəhidlərim. Qasım müəllimə söz vermək istəyirəm. Əziz qonaqlar, hörmətli kənd ictimaiyyəti, əziz şəhid yaxınları ki, biz hamımız olarıq. Mən birinci növbədə Allahdan bütün şəhidlərimizə, odur ki, torpaqlarımızın, vətənimizin, bayrağımızın, şərəfimizin, namusumuzun, dinimizin yolunda can qoymuş bizim böyük igid oğul və qızlarımızın hamısının qarşısında, birinci növbədə ruhu qarşısında baş əyirəm. Mən Raminin bugünkü adına xatirə lövhəsi olaraq açılan bu qulaq kompleksinin önündə hər şeydən əvvəl Raminin şəhidlikdən öncəki şəxsiyyətinin də qarşısında baş əyirəm ki, o böyük ədəb, mərifət, yaxşı insanlıq nümunəsi idi. Yaxşı ailə sahibi idi. Yaxşı ailə dəyərləri bilən, milli dəyərləri bilən, gerçəklikdən başqa-başqa bir yol tanımayan, dürüst bir insan idi. Axı biz çox yaxşı bilirik ki, hər şeyin yaxşısı yalnız yaxşı insandan ola bilər. Müəllimin də yaxşısı, hər içinin də, həkimin də. Deməli, Ramin birinci növbədə yaxşı insan idi. Böyük tərbiyə sahibi idi. Ziyalıya qarşı dürüst və doğru mövqe sərgiləyə bilən mədəniyyət sahibi idi. O ki qaldı onun döyüş yoluna. Onun döyüş yolu elə şəhidlərimiz, elə əzizlərimiz var ki, onların yaşı qədərdir. 22 il, haradasa 20 ildən yuxarı bir döyüş yolu keçmiş və bizim kəndimizin digər balaları ilə birlikdə
Canını sərdi, qanını qoydu bu torpaqlarımızın azad olunmasından ötürü. Və bizim şəhidlərimizin adları, bilirsinizmi kimlərin adının davamıdır? İmam Hüseyin Əleyhisselamın ətrafında olanların, Həzrət Peyğəmbərin ətrafında olanların, Məhəmməd Əmir Rəsulzadənin ətrafında olanların, gerçəkliyin yolunda vuruşanların, Cumhuriyyətin yolunda 37-ci il qurbanlarının ardı 88, 92, 93 və s. bugün digər şəhidlərimiz olmaqla onların davamıdır. Əgər bugün bizim torpaqlarımızın böyük bir qismi azad olunubsa, əgər torpaqlarımızın önəmli hissəsi və şərəf namusumuz özümüzə qaytarılıbsa, biz bu şəhidlərin qarşısında ömür boyu baş əyməliyik. Nə xoşbəxtdir ki onlar, bugün onların şərəfinə tək bir insan üçün deyil, bütün qrup üçündür, bütün millət üçündür əlbəttə, amma bir şəhidin xatirəsi önündə bir dövlətin himni səslənir. Mən həmişə deyirəm, şəhid ailələri, ataları, anaları, evlatları, harada durubsa orada bir Azərbaycan bayrağı var. O bayrağın daimi dik olması üçün onların qanı daim ona şirə verir, su verir, qidalandırır. Ortada yeyib üzr istəyirəm, qıraqda gəzənlər bilmir o nədir, mən heç onu danışmaq istəmirəm onlar haqqında. Onlar bu millətin genofondundan deyil. Mən bütün şəhid ailələrin qarşısında dediyim kimi baş əyirəm. Onların balalarının, yaxınlarının alnından öpürəm və onlara gözün aydın deyirəm. Çünki bu zirvəni Allah Taala sevir. Vətən, vətən sağ olsun. Vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Belki yavrum bir tabuta
salli ala Muhammedin ve ağli Muhammed. Subhan rabbike rabbil izzati amma yasifun. Ve selamun alel mursalin. Velhamdülillahi rabbil alamin. Amin ya rabbel alamin. İlahi ana abudunil mu'amin adda farzul aleyna lavvali ve ladeyhe senan summa husseyna. Saadetin Ali Resulün ve mebusun aleyna. Cebelun pembe cesed bin usna taşratayna. Ve salli ala ekremil aşra ve lağda silam zedil enbiyayı. Evliyayı ulemayı ve şuhadayı vel mursalin. Velhamdülillahi rabbil alamin. Amin ya rabbil alamin. Bi rahmetike ya erhamer rahimin. Cennet, cennet olsun bu kebrin nurla, nurla dolsun bu mekanın. Cennet, cennet olsun bu kebrin nurla, cennet olsun bu kebrin nurla, nurla dolsun bu mekanın. Cennet, cennet olsun bu kebrin. Teşekkür edirəm. Mən də hər kəsə təşəkkür edirəm. Əliyev Ramin yaxın kimi Allahdan rəhmət diləyirəm. Qardaşım dünyanın nədə uzun ömür can sağlığı arz edirəm. İnşallah layiqli, vətənə layiqli övlad olar, atasına adına layiq bir övlad olar, vətənə layiq övlad olar. Hayallarım gördü benim, öz dünyam vardı benim, sevdiğim vardı benim, sevgilim vardı. Şehit oldum, yerim güzeldi, zeki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən sağ olsun.
değinecek sözlerim vardı, yüreğimde kaldı. Mübarek olsun. Benim bir vatanım var, Azerbaycan'ım. Belə alicənab, çox qoçaq mərd oğlan olubdur. Hətta öz yaralı-yaralı bir neçə yaralılara xidmət göstərib, o döyüş bölgəsindən çıxarıbdır. Mən bütün şəhidlərimizə, bütün şəhidlərimizin rəhmət diləyirəm. Onların böyüdən analarının əlindən öpürəm. Bütün şəhidlərimiz cənnətə qovuşub. Qazilərimizə can sağlığı diləyirəm. Ümumiyyətlə, nə qədər ki bu ikinci vətən müharibəsində iştirak edən bütün əskərlərimiz, zabitlərimiz birbaşa ölümə dik baxıb öz vətənini, öz torpağımızı erməni işğalçılardan azad elədi. Ona görə də bütün əskərlərimizin, bütün zabitlərimizin qarşısında baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, şəfa versin. Əli İbrahim Muxtarovlu'nun abidəsinə, xatirə abidəsinə yığışmışıq. Ramini tanıyanlar bilir ki, Ramin Astaralıdır əslində, amma bizim yeznədir, bu kəndin yeznəsidir. Çox cəsur, çox mərd bir oğlan olubdur. Allah ona rəhmət eləsin. O yaralı-yaralı deyilənə görə şahidi olanlar danışır ki, yaralı-yaralı 30 nəfərə yaxın saldatı tərtər zonasında ölümdən xilas edildi. Allah ona qəni-qəni rəhmət eləsin, məkanı cənnət olsun. Ona dua edirik, rəhmət diləyirik. Yoldaşına isə Allah səbir versin, ailəsinə, yoldaşına səbir versin. Bu günün balaca Raminin oğlu Dünyamin gələcəkdə atasının yolunu davam elətdirsin. Vətənimizə layiqli evlad olsun. Bu layiqli evladı böyütmək üçün prezidentimizə, kömək eləyənlərə hamısına minnətdarıq. Diqqətinizə görə sağ olun. Bütün şəhid olan əskərlərimizə qəni-qəni rəhmət diləyirik. Onların yerləri behişt olsun. Məzarları nurla olsun, məkanları cənnət olsun. Amin. Onların da valideynlərinə, atalarına, analarına, qohum övladlarına hamısına səbir diləyirik. Allah qazilərimizə də kömək olsun. Bu şəraiti yaradanlara da yenə Allah kömək olsun. Bunları yaşadanlara da Allah kömək olsun. Məhəmmədsadə Semral İlkinoğlu, Ağdam rayon Xınırıstan kəndindənim. Gözünün yaşını silib bir daha, nə olar ağlama şəhid anası, tökmə yanağına göz yaşlarını, qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, ziynətdir, susmayan vicdanlı coşan qeyrətdir. Ah, şəhidlərin yeri cənnətdir, ona yaz saxlama şəhid anası. Sevgili şəhidin yaşına bağla, ümidi Kəbənin daşına bağla, üçüncü bayramı başına bağla, sən qara bağlama şəhid anası. Allah Ramin qardaşımıza qəni-qəni rəhmət eləsin. Allah ona verməyən ömrü onunla gül balasına versin.
Ramil çok güzel oğlan olup, yani kendimizde hizmet geçip, hamımız onu tanımışıq. Allah ailesine səbir versin, yakınlarına səbir versin. Allah qəni qəni rəhmət eləsin. Yeri cənnət olsun, ruhu şad olsun. Danışa bilmirəm, üzr istəyirəm hamınıza. Tədbirimiz yekunlaşdı. Sözü başıdan gəlmiş dostumuz Kamala verirəm. Yaşasın bütün Azərbaycan. Allah şəhidlərimizə rəhmət eləsin. Yaşasın qüdrətli Azərbaycan. Anca ben oradan çıktım. Hamba benim geldi. Öz talim. Geldi ahir de benim bala şehit oldu. Ben onun kısmeti diyelim. İyi kısmeti. Yer cennet olsun. Hele Allah bütün şehitlerimize rahmet eylesin. Gazilerimize şafa versin. Allah Teala bizim bir de bu cemaata ele obya Azerbaycan'a püskü göstermesin. Allah Teala hamısı var eylesin. Başta alır komandanımız İlham Əliyev cənabları olmaqlarına, nə bilim, nə qədər ki, yaxşı insanlar var, Allah onları var olsun. Sağ olun diqqətinizə görə, Allah yenə də şəhidlərimizə rəhmət eləsin, Allah Tala onların qəbrini nurla doldursun, sağ olun, Allah sizi var eləsin, Ramilə də yenə Allah rəhmət eləsin, sağ olun, diqqətinizə görə sağ olun. Kəndimizin aqsaqqalı Əliyev Tahirə söz vermək istəyirəm. Əziz analar, əziz həm vətənlər, həm kəndçilər, bugün Raminin bu bulaq kompleksinin açılış günüdür. Allah cəmi şəhidlərimizin hamısına rəhmət eləsin. Valideynlərini səbir üzrə versin. Qazilərimizin yastığı yüngül olsun. Sağlamlığına qovuşsun. Orduda bu dəqiqə səngərdə olan əskərlərimizi Allah qənədinin altında saxlasın, qorusun. Mən şəhid ailələrinə belə deyirdim ki, heç vaxt şəhid atası, şəhid anası, şəhid ailəsi ağlamasın. Çünki hamımız öyle bu dünyanı vaxt gələndə tərk edirik. Amma bu şəhidlərimiz o qədər uza bir verədi ki, mən belə deyirdim ki, bu yaşımda şəhidin körpəsinin də, anasının, atasının da, özünün də, balasının da bütün əsabəsinin qabağında mənim başım aşağıdır, onların başı dik olmalıdır. Şəhid analarının, şəhid atalarının başları dik olmalıdır. Biz onlara borçluyuz, onlar bizə yox hələ ki. Allah rəhmət eləsin hamısına. Allah ömür versin geridə qalanlara. Bəyəkləri çox gözəl söhbətlər oldu burada. Məllimdə dedilər, uşaqlar, yoldaşlar söhbət elədi dedi. Bilirsiniz nə təyirdi? Hər elin, obanın tanınan nə isə olur. Bizim bu Xındırıstan kəndi tarixən böyük kənddir. Uluya, keçmişə çox tarixi böyükdür, keçmişdir. Amma
bu ikinci vətən müharibəsində ümumiyyətcə mən belə deyirdim ki, Qarabağ torpağında qatmalılar dik gəzib başımıza tuta bilər. Ona görə ki, belə igid balalarımızın hesabına Allah onlara rəhmət eləsin. Yorun nurla dolsun, yeri cənnət məkan olsun. Ömür boyu da biz onların qarşısında başımız onların atasının, anasının başı uca olsun. Allah onlara ömür versin, hövsələ səbir versin. Bu qədər, sağ olun. Və sizə Əliyev Raminə həsr olmuş şeiri söyləmək istəyirəm. Bax, döyüşkən əskərdin, iqid oğuldun. Tarixə düşmək üçün sanki doğuldun. Vətən həsrətindən, yurt həsrətindən düşmənlə vuruşub sən şəhid oldun. Düşməni əzdin sən, vermədin aman. El unutmaz qəhrəmanın heç zaman. Qəlbimizdə yaşayırsan hər bir an. Ey nur üzlü, dağ vüqarlı şəhidim. Tarix yazdın sən adınla şəhidim. Qurban oldun öz canınla şəhidim. Dastan oldun millətinin dilində. Həm adınla, amalınla şəhidim. Şuşa şəhərində işıqlar saçır. Xarı bülbül ruhlanaraq gül açır. Körpələr də sevincindən dil açır. Torpağında sən rahat yat şəhidim. Cənnətində nurları da şəhidim. Cənnətində nurları da şəhidim. Əliyev Ramin Muxtaroğlunun püstünün açılışına yığışmışıq. Əliyev Ramin şəhidimiz çox uçaq, ali canab, vətənpərvər oğlan. Yedə dörd dörtlük bir ad qazandılar. Bundan ucası yoxdur hamının yanında. Şəhidlik ən çox da Ağdamlıların və Ağdamda döyüşənlərin alnına ilə yazılmışdı. Birinci Qarabağ savaşının bəli 6000 şəhidi. Amma o 6000 şəhid bilirsiniz nəyə nədir? O, qalan 80% ərazini qorudu. Burada adamlar var, canının parası kafrondur, mənim sinif yoldaşımdır, yaxşı tanıyırsınız. Burada insanlar var, ömrünün 5 ilini, nəinki o canının parasını, ömrünün 5 önəmli ilini, 6 ilini və il yarımda bəndənizin mənim olmaq şərti ilə bu torpaqların yolunda halal elədiyimiz zəhmətimiz var. Həmişə də qanımız onun yolunda halaldır. Biz şəhidlərin, şəhidliyin, döyüşün, döyüşə gedənlərin, o ailə sahiblərinin kim və kim olduqlarını və nə çəkdiklərini hiss eləyə bilən bir qövmük. Mən şəhidlərimizin yaxınlarının, bütün əzizlərinin, bütün kənd ictimaiyyətinin hamısının önündə baş əyirəm. Azərbaycan dövlətinə, Azərbaycan xalqına əbədiyyət arzulayıram. Çünki biz o əbədiyyəti yaşatmalıyıq ki, bunları da yaşadaq. Bu şəhidlərimiz bizim, həmişə baş tacımız olacaq və olmalıdır. Bu sözdə olmaqdan yox, gerçək olmaqdan yanadır. Bizim balalarımız da o ruhda böyüməlidir, yaşlılarımız da öz təlim tərbiyəsini nəvələrə, gənc nəslə bunu aşılamalıdır, müəllimlərimiz də, məktəbimiz də. Allah ruhlarını şad eləsin, ruhları şad olsun, qarşılarında baş əyirik. Çox sağ olun, var olun belə böyük diqqət üçün. Çəkiliş qrupuna da xüsusi təşəkkür edirəm. Kənd rəhbərinə və kənd ictimaiyyətinin hamısına. Sağ olun. Tədəbbüs mərasimə yığışan nə qədər nəsbi duran bu insanlar var. Hamısına təşəkkürümü bildirirəm. Allah Teala Ramilə də rəhmət eləsin. Allah Teala onun qəbrini nurla doldursun. Bəli, dayı oğlu İzvan dediyi kimi onun qalan nə ömrü varsa Allah Teala onun balasını nəsib eləsin. Onun Allah gözəl günlərin gözəl talihin versin. Bəli, biz torpaqlarımızın alınması uğrunda bunlar canlarına, qanlarına keçdilər. Onlar qanları bahasına tarix yazdılar. Əbədi bir tarix. Allah Teala bizim nə qədər nə şəhidlər varsa onların qəbrələri nurla doldursun. Qazilərimizə hamısını Allah şəfa versin. Onlar nə
aldılarsa hamısı vətənimiz, torpağımız uğrunda oldular. Onlar olmasa biz indi burada durup bu mərasimi keçirə bilməzdik. 44 gün müharibə vaxtı, yani 44 gündə hamı açıldı. Ancaq onlar rəli gedirdilər. Onlar bizim bax bu gələcək nəsili ağ günə çıxartmaqdan ötəri. Canlarını, qanlarını verdilər. Bəli, indi biz onların sayəsində durup burada hamımız sərbəstdir. Görsünüz, hamı sərbəstdir. Hamda o vaxtı, Allaha and olsun, burada heç kəs yoxdur. Burada ancaq nərmələr atılırdı, göydən gəlirdi, düşürdü bura. Hamı balası götürdü, açırdı. Hamı bizim o müzəffər ordumuz var olsun. Allah Teala onların da doğan analar var olsun. Ona görə ki, heylə oğlanlar doğub, yəni bizim bu torpaqları onlar azad elədilər. Onların sayəsində bizim torpaqlar azad oldu. Bəli, torpaq almaq, bəli, ağızda çox şey deyilər. Hamba çox çətindir. Torpaq almaqdan ötər, gərək can verəsən. Qan verəsən, ölümünə gedəsən ki, sən o torpağı azad eləyəsən. Neçə il, 30 ilidir ki, biz o torpaqları azad eləyə bilmirdik. Heç bir adam da burada deyə bilməz ki, ona inanmırdı ki, biz torpaqları azad eləyərik. Amma onun başında Ali Başkomandanımız İlham Əliyev cənabları, Allah onu var eləsin. Onun sayəsində, bizim milli ordunun sayəsində biz torpaqlarımızı azad elədik. Ona görə də bizim şəhidlərimizin ruhudur, həmişə ruhu şaddır. Ona görə ki, torpaq azad olubdur. Mənim özüm də vətən müharibəsi veteraniyam, Qarabağ birinci müharibə döyüşlərində iştirakçıyam. İndi mən bir elə döyüşlər keçdim. Gəldim hamı, yəni orada da insan 6000 şəhid. 92-ci ildə də yenə hamı qaçırdı. Yaxşı olanla döyüşdü, hamısı məhv oldu, öldü. Allah onlara rəhmət eləsin, yəni şəhid oldu. Biraz həyəcanlıyam danışdığıma görə məni bağışlayasınız. Yani ben o canlı kazalı günleri görmüş gelmiş adamım. Onun Qaracı qəbristanlığında gedib orada geceler Ermeniye biz təhlüləsindən de o silah deyirlər. Onunla qarabağ çəkənlər düz 21 apreldə 1994-cü ildə 700